Salam əziz izleyiciler, gördüğünüz bak bu sürü satılır. 450 heyvandır. Heyvanlar hamısı birinci, ikinci qarına doğmuş şişəklərdir. Əksəriyyətdəki heyvanlar yerlindədir. Əksəriyyət heyvan. Heyvanlar da ki boçkərə ancaq qomral kərə heyvanlardır. Yəni kürəzat heyvan yoxdur içində. Gördüğünüz bak bu heyvanlardır. Bunların hamısı birinci qarınadır. İçində 300 ətən bak belə qızıl yelin. Gördüyünüz kimi baba yelin üstədir. Baba qol qomral. Hamısı yelindir bu heyvanların. Hamısı. Qardaşlar kim almaq istəsə əlaqə saxlaya bilər. Heyvanlar bak bunlardır. Heyvanlar bir dənəsində Allah bərəkət versin de orada doğub. Hal hazırda. Bir orada doğup saxtarım. Ekiz balı inandı. Yerdə qalan heyvanlarda hamısı yerindəşib. Heyvanların hamısı bak görürsünüz. Bak belə yerin üstədik. 3 gün içində 10 dənə qoyun doğub onun 5 dənəsi ekiz balı ilə doğub. Gördüyünüz kimi bunların hamısı birinci balıyadır. Hamısı. Şişəkdir bunlar. Frosti heyvanları budur bir həftədir yağış vurur deyin. Heyvanlar hələ sıxılıbdır. Heyvanlar sıxılmış vəziyyətdədir bu saatlarım yağışlar. Bir həftədir yağış. Belə hamısını bir-bir çəkirəm ki qardaşlar bir-bir baxardınız hamısını. Bax birinci qarını doğub ikinci qarına ekiz doğacaq. Bax büyünə sabah doğasıdır. Bu da heyvanların erkəyidir. İçində 20 dənə də boçkərə erkəkləri var. Qomral kərə boçkərə. Heyvanlar deməli 450 heyvanlardır.